Uşaqlardan ilk problemləri günümüzdə həkimə müraciət səbəbləri arasında çox geniş yayılmış bir problemdir. Uşaqlarda olan nitq problemləri funksional və orqanik olmaqla iki böyük qrupa bölünə bilər. Funksional nitq problemləri daha çox uşağın emosional gərginliyi və psixoloji durumuna bağlı olan uşaqlıq çağı kəkələmələri və yaxud da ki, nitqdə olan artikulyasyon problemə bağlı olan dizartriya dediyimiz problemlər və yaxud da ki, uşağın emosional gərginliyindən qaynaqlanan selektiv və yaxud da ki, total mutizm, suskunluq deyilən problemlərdir. Və bir də var orqanik nitq problemləri, hansında ki, bu və ya digər dərəcədə beynin nitq mərkəzləri, alın və gicgah payında yerləşən nitq mərkəzlərinin zədələnməsindən və ya başqa bir səbəblərdən qaynaqlanan nitq problemləridir. Orqanik nitq problemlərinə sadə ekspressiv, reseptiv, yəni alqılayıcı və danışma nitqinin ləngiməsindən tutmuş, beynin o dediyimiz nitq mərkəzlərində olan hər hansı bir işemiya, insult və s. səbəblərdən qaynaqlanan problemləri, eyni zamanda bəzi metabolik və endokrin problemlərdən qaynaqlanan nitq pozğunluqları və bəzi epilepsiyalar, məsələn, bu Landau-Kleffner sindromu dediyimiz edinsel epileptik afazidə sıx görürük. Bundan qaynaqlanan nitq problemlərini göstərmək olar. Onu vurgulamaq istəyirəm ki, nitqi açan və beyni qidalandıran bir dərman yoxdur, mövcud deyil. Nitq problemi olan bir uşağa biz sadəcə vaxtında doğru diaqnoz qoymalı, nitqin ləngiməsinin səbəbinin nə olduğunu araşdırmalı. Ola bilər burada biz köməkçi diaqnostik və laborator testlərdən də istifadə edək. Amma artıq bundan sonra vaxtında ancaq simptoma yönəlmiş müalicə və vaxtında düzgün aparılmış defektoloji, reabilitoloji məşqlərdən ibarətdir. Yanaşmamız belə olmalıdır və əgər bir uşaq artıq 3 ayında qığıldanmırsa, 6 ayında hecalanmırsa, 1 yaşında ən geci 1 yaşında göz kontaktı yoxdursa, adına reaksiyası yoxdursa, mütləq şəkildə və yaxud da ki, normal danışan uşaq müəyyən müddətdən sonra danışmasında ləngimələr, özünə qapanmalar, reaksiya zəifliyi müşahidə olunursa, mütləq şəkildə həkiminizlə, valideynlərin həkimləri ilə məsləhətləşməsini tövsiyə edirəm.